Gaz sayfasına smart kartınızı yüklüyorlar, onu göstereceğim. Deməli, başta ana xəttdən qazı bağlayırıq. Bəli, bağladıq. Ondan sonra burada deməli, belə bir şey var. Bunu açırıq. Qazın deməli, kartın ox hissəsi var burada. Görürük ox hissəsini. O şəkildə bura daxil edirik. Və burada görürsünüz ki, xətt gedir. Gözləyirik. Bax, sayğacı yaxından çəkirik. Burada xəttlər gedir. Bəli, gözləyirik. Bəli, belə bir səs gəlir. Hatta gelir, gözlüyürüz. Bəli, 20 manat yüklendiği görsəndi. 20 manat yüklendi. Bəli. Yaşıl knopkanı basırıq. Düyməni basın deyir ekranda. Bəli, burada 187'den aşağı sayır. Bunu gözləməliyik ki, bitsin. 183, 182. Bəli, bunu gözləyirik. Tam aşağı düşsün. Çünki ekranda barmaq işarəsi vardı. Yəni o burada da var ki, düyməni basın. Ha, barmaq işarəsi var. Burada görsənir. Parmağın aşağısı gələndə düyməni basın deməkdir. Bu qismdə görürsünüz. Ekranda elə bir işarə vardı. Ona görə biz onu basdıq, saxladıq. İndi 154-cü saniyədir. Bu 0-0 olana qədər gözləyirik. Bəli, artıq 100 saniyə var. -96, 95, 94. Bəli, artıq sürətlə getməyə başlayır. Bu bitməlidir, qazın tam yüklənməsi üçün. Artıq 67'dir. Artıq 34'dür. Evet, 13. Bəli, artıq burada qaz xəttini görürsünüz. 20 manatın üstə. Yəni o işarə o deməkdir ki, artıq qaz var. Yəni balans yüklendi. Kartı çıxara bilərsiniz.